Balığı son dəfə suda üzdürüb, sonra edam eləyirik. Vegetarianların acığına qarnını vəhşi kimi kəsib, ətini atırıq taxtaya. Löp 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 yağ töktük, duz da vurduq, bir də istiyot. Üş, dəli balam. Daşımız burada qısın. Hop, soğanı göydə tutub, şaq qoyduq. Qaşaq qaşaq doğruyuruq, hablə daha dadlı olur. Sarımsağı ortasından kəsib, sonra təpəsindən qoyduq. Göğətini də cıqqan-cıqqan doğrayıb, ağzını sıyırırıq. Sonra hablə nüsrət kimi eləyiruq. Daşı yarpaqla oxalayıb yağlayandan sonra balıqları cızabız pişiriruq. Veganlar sizin acıq oza. Nənəmizin tavası qoyub içinə limon sıxırıq, sonra fikrimizi dəyişib hamısını atırıq. Limonu qızartdıq, üstünə soğan atırıq ki, daha ziyan olsun. Sonra qıraqdan bacadan nə tapdıq zırırıq içinə. Yeməli olmasa indi göyələsə elədiq da. Sonra bunu sürdürüq balığın üstünə. Dadına baxaq. Habi yemağın üstündən də qəşəkcə bir dənə kofi içib, qarın ağrısına düşərək turlanıb suyu buluyuruq.